Vaqner Muzlu Hərbi Birləşməsinin rəhbəri Yevgeni Prigojin ölməyib. O, adada gizlədilir. Türkiyə kütləvi informasiya vasitələrinə istinadla xəbər verir ki, bu sözləri rusiyalı politoloq Valeri Solovey deyib. O, Prigojinin öncədən ona suiqəst ediləcəyini bildiyini və həmin təyyarəyə minmədiyini Venezuelada Margarita adasında gizləndiyini qeyd edib. Solovey iddia edib ki, Wagner rəhbəri Prigojin Putinlə razılıq əldə edib və bunun müqabilində sərvətinin çoxunu Putinə verib. Qeyd edək ki, bundan öncə Yevgeni Prigojinin təyyarəsi Moskvadan Sankt-Peterburqa gedərkən bilinməyən səbəbdən qəzaya uğrayıb və təyyarədə olan hər kəs həyatını itirib.